Salam dostlar, bu gün sizə Amerikada Amerikan vətəndaşının və ya green card sahibi olan şəxsin ailə üzvlərini, yəni yoldaşını və ya uşağı Amerikaya necə gətirməsi barəsində danışmaq istəyirəm. İlk öncə sizə deyim ki, bunun əsas şərti, yəni yoldaşınızın Amerikaya gətirmək dediyim, yəni Amerikada işləyib, Amerikada yaşama, işləmə hüququ qazana bilmə üçüsü üçün olunan prosesdən gedir. Yəni turist kimi gəlməsini, yəni gedib səfirlikdən vizasını alıb gələ bilər. Yəni bu adi haldır. Amma mən sizin yoldaşınızın Amerikaya necə gətirməsi barəsində video çəkmək istəyirəm. Bunun üçün əsas şərt sizin yəni hər hansı bir ya da ki kimsə buna prosesə başvurursa, onun Amerika vətəndaşı və ya Amerikada daimi yaşama hüququ olması, yəni green card sahibi olması lazımdır. Yəni başqa bir şərti yoxdur. Əsas bu şərtdir. Yəni bu, yəni proses burdan başlayır. Yəni sizin Amerikada hər hansı bir başqa statusunuz varsa, yəni Amerikada iş icazəm var, Amerikada işləyə bilərəm, green kartım yoxdur, amma elə gətirə bilməzsiniz. Sırf sizin Amerika vətəndaşı olması, yəni yoldaşınızın kimi gətirəcəksinizsə, həmin gətirməyə başvuran adamın Amerika vətəndaşı olması lazımdır, ya da ki green card sahibi olması lazımdır. Vətəndaşlığı qoya bir kənara, green card sahibi olanlar üçün danışıram. Eyni prosesdir zaten. Amerikada green card sahibisinizsə, siz ailə üzvlərinizi, yəni ki yoldaşınızı, uşaqlarınızı Amerikaya gətirə bilərsiniz. Bu ata, anaya, qardaş, bacı, qohum, xala, oğlu, dayı, oğluya da aid deyil. Bu yalnızca yoldaşınız və uşağınıza daxildir. Uşaqda əsas şərtdir ki, 21 yaşdan aşağı olmalıdır. Proses necə başlayır? Proses ilk öncə yaşadığınız bölgədə, Amerika daxilində harada yaşayırsınızsa, o bölgənin USCIS, yəni Amerika Vətəndaşlıq və İmmiqrasiya Mərkəzinə müraciət eləməlisiniz. Bu demək olar ki, Amerikada bütün şəhərlərdə var. Google-da baxıb tapa bilərsiniz. Başvurursunuz ora ərizə ilə və ərizə ilə birlikdə I-130 formu var. O formu doldurursunuz. Bu formda yəni bunu doldurursunuz, həmin insanların məlumatlarını yazırsınız. USCIS mərkəzində öz şey onlar da yoxlayıb, yəni prosesi əlavə sənəd lazımdırsa sizə məktubla ya da ki e-maillə göndərirlər. Sizdən tələb edilən sənədlər başvurduqdan sonra o USCIS öz növbəsində sənədləri göndərir NVC-yə. Yəni National Visa Center, yəni Milli Viza Mərkəzinə belə deyək. Və ya əgər yoldaşınız Azərbaycandadırsa və ya hər hansı bir ölkədədirsə, oradakı səfirliyə və ya konsulluğa göndərir. Yəni eyni şeydir, yəni MVC ilə konsulluq eyni şeydir. Mən konsulluqla davam edəcəm, səfirliklə davam edəcəm. Bu yəni MVC Amerikada olanlar üçün də MVC ilə eyni proses gedəcək. Onlar öz növbəsində göndərirlər səfirliyə. Artıq proses səfirlikdədir. Yəni USCIS prosesi səfirliyə göndərir. Səfirlik isə öz növbəsində sizdən əlavə sənədlər tələb olunacaq və sizin üçün görüş günü təyin olunacaq. Bu proses minimum 6 ay çəkir, dediyim kimi USCIS-də olan proses 6 ay çəkir və 6 aydan sonra səfirlik günü təyin eləyir və səfirlik günü təyin eləyəndən sonra sizə məktub vasitəsi ilə, Azərbaycanda biraz məktub vasitəsi biraz çətindir, amma səhv eləmirəmsə orada da məktub vasitəsindəndir, ya da ki e-mail ilədir, sizin sənədlər tələb olunacaq, deyəcəklər ki filan-filan sənədlər toplayın. Əsas sənədlər sizin o, həmin o kimin üçün başvurmuşdunuzsa, onun qohumluq əlaqənizdir. Yəni evlisinizsə evlilik, yəni ya da ki uşaqdırsa ata-oğul münasibəti ya ana-oğul münasibəti, bu da doğum haqqında şəhadətnamədir təbii ki. Və məsləhət görərəm ki, yəni bu Amerikada olanlar bir dənə, yəni bu yerini unutmayaq, bunu necə olur proses? Əsas Amerikaya iş vizasından gəlirlər ya da ki hər hansı bir yolla gəlirlər. Burada qalırlar, amma ailəsi qalır məsəl üçün Azərbaycanda. Gəlir burada müəyyən müddət iş vizasından gəlib, əlavə qalır, işləyir və green card-a başvurur şirkət. Bunlar təbii ki iş vizası elə asan deyil. Ya professor olur, ya IT sahəsində olur. Yəni belə gedib fəhlə iş vizası olmur yəni Amerikada. Əsas iş vizası, yəni belə deyək, elmi dərəcəsi olan adamlara verilir. Yəni bunlar tək gəlirlər ilk öncə və green card alandan sonra ailəsini gətirmək üçün başvururlar və ya turist kimi gəlirlər, green card alandan sonra ailəsini gətirmək üçün başvururlar. Bunun üçün şeydir. Amma Amerikada başvuranlar isə Amerikada evlənir, hər hansı bir tələbə ilə evlənir ya da ki hər hansı bir illegal statusda olanla evlənir. Bu isə proses başqadır. Bunu bir balaca əlavə
əlavə eləyəcəm sonda. Gedək Azərbaycan bölümünə. Yəni ki, xaricdə olan bölümünə. Onlar sizdən sizin münasibətinizi, yəni ailə münasibətinizin sübutunu istəyəcək. Yəni bu evlilikdən əsas insanlar yoldaşını gətirməyə çalışır. Yəni sizin bir-birinizdən evlilik haqqında şəhadətnaməsi, bir-birinizdən telefon danışıqlarının sübutunu, yəni hal-hazırda danışırsınızmı? Müəyyən yəni ödənilən billər indi Amerikada o əsas lazım olur, Azərbaycanda yox. Yəni bank hesablarınız, yəni bir-birinizlə əlaqəli nəyiniz varsa, nə qədər çox sənədlər toplayıb götürsəniz, yəni bu o qədər, yəni belə deyək, sizin xeyrinizədir. Məsləhət görürlər ki, başvuran adam da orada səfirliyin görüşündə iştirak eləsin. Çünki səfirliyin görüşündə iştirak eləmək çox önəmlidir. Yəni siz orada inandıra bilsəniz ki, hə biz həqiqətən evliyik, yəni real ərarvadıq belə deyək, onlar bu prosesə inanıb sizə vətəndaşlıq, green card almaq üçün viza verəcəklər. Proses bundan sonra, yəni siz vizanı aldıqdan sonra, yəni vizanı aldıqdan sonra yox, yəni intervyunu keçdikdən sonra, əgər həqiqətən inandırsa, sizin yoldaşınıza viza verəcəklər və vizanı gətirib. Yox, həmçinin uşağa viza verəcəklər. Vizanı, həmin viza ilə gəlib Amerikada green card alma hüququna malik olur. Və ya social security number, iş icazəsi və green card. İkinci proses Amerikada yaşayanlar. Amerikada yaşayanlar burada evlənirlər. Yəni, hər hansı bir statusu olanla. Əgər legal statusundandırsa, proses daha sürətli gedir. Əgər illegal statusundandırsa, bir balaca uzun çəkən bir prosesdir. Yəni, yoldaşınız illegaldırsa, bir balaca proses uzun çəkir, uzun müddətli. Əgər legaldırsa, siz başvurursunuz, yəni evlənmirsiniz deyə, yenə də eyni qaydada I-130 formunu doldurursunuz və başvurursunuz. Başvurduqdan sonra səfirliyi inandırırsınız. Səfirlik sizin yəni birlikdə yaşadığınıza inanırsa, yəni siz onları telefon danışığı, yəni də deyirəm, ödədiyiniz işıq pulunun, qaz pulunun, kirayənin eyni adda olduğunu inandırırsınızsa, eyni yerdə yaşadığınızı inandırırsınızsa, hətta orada elə suallar verirlər, məsələn, hansı rəng diş şotkası işlədir, diş fırçası işlədir, nə bilim, filan bayramda hara getmişdiniz, heç alınıza gəlməyəcək elə suallar verirlər. Həqiqətən yaşamaq bunun üçün vacibdir burada, çünki şansınızı itirə bilərsiniz. Yəni, yalandan cavab verə bilməzsiniz, yəni, belə deyək. Çox, yəni, alınıza gəlməyəcək dərəcədə hərinizə ayrı-ayrı otaqlarda suallar verirlər, yəni, cavablar üst-üstə gəlməlidir. Buna görə evləndiyiniz adamdan eyni yaşamalısınız, yəni, bir evdə yaşamalısınız ən azından, siz bu sualların cavabını verə bilərsiniz. Və yenə də inandırsaz, sizə 6 ay ərzində sizə iş icazəsi verirlər, social verirlər və sonra əgər siz 2 ildən az müddətdə başvurursunuz, yəni 2 il evlisiniz, məsələn, 2 il bundan əvvəl evlənmişsiniz, yəni 1 il əvvəl evlənmişsiniz, indi başvurursunuzsa, yəni 2 ildən az müddət vurursunuzsa, siz green card 2 illik verilir. Əgər 2 ildən sonra vurursunuzsa, 2 il evli qalırsınız və ondan sonra başvurursunuzsa, 10 illik green card verilir. Məsələn, görürəm ki, evlənib 2 ildən sonra green card-a başvurasınız ki, yoldaşınıza 10 illik green card versin. Çünki o birinci verilən, hansı ki, o 2 illik verilən green card sizin inamınızı, yəni 2 ildən sonra bir də yoxlayacaq ki, sizin yoldaşınızla həqiqətən evlənmişsiniz deyə. Yəni, bu proses daha uzun müddət olacaq, yəni 4 il olacaq, amma 2 il gözləyib başvursanız, ucu 10 illik green card verəcəklər, ondan sonra da daha evlən boşuna da bilərsiniz. Bu təbii ki, başqa bir proses. Keçək Azərbaycan tərəfini də bir balaca izah edeyim. O, hansı ki, Azərbaycan tərəfində başvurursunuz vizaya, orada bir balaca bir şey unutdum. Vizaya başvurduqda green card vizasına siz də yoldaşınızla və ya uşaqla geçsəniz, ikiniz vizada olsanız, yəni daha inandırıcı olar, ona görə demək istəyirdim. Və sizə sarı zərf veriləcək, hansı ki, green card qaliblərinə verilən zərfdir. Bu zərfi gəldirib gömrükdə gömrük əməkdaşlarına verəcəksiniz və gömrük əməkdaşları da faili doldurub yenə də immigrasiya mərkəzinə, USCIS-ə göndərəcək. Onlar sizə green cardı mail ilə evə göndərəcək, yəni hansı ki, bir plastik kart göndərəcəklər. Kağızı verirsiniz, plastik kart alırsınız. Belə uşaqlar üçün də dediyim kimi 21 yaşdan aşağı uşaqlar green card ala bilər, yəni green card üçün müraciət edə bilərsiniz. 21 yaşdan böyük uşağınız varsa,
bunun üçün müraciət edə bilməzsiniz. Bir də 21 yaşdan aşağı subay olması lazımdır. Evlidirsə yenə də müraciət edə bilməzsiniz. Amma bir dənə burada bir şey var ki, uşaqların, səhv eləmirəmsə Amerikada belə bir qurum var, müdafiəsi, uşaqların müdafiəsi qanunu deyilən bir şey var. Çox güman bu, yəni özlərini idarə edə bilməyən, yəni valideynsiz idarə olunmayan uşaqlardır. Bunlar üçün amma bu qanun şey, yəni 21 yaş limiti yoxdur, belə deyək. Bu qədər. Amerikaya, yəni yoldaşınızı və ya uşağı gətirməsi barəsində videom bundan ibarət idi. Yəni bu barədə çoxlu suallar var idi. Güman edirəm ki, bütün sualları cavabladım. Əgər əlavə sualınız varsa, videonun altında rəyinizi bildirə bilərsiniz, oradan da cavablayacağım və açıqlama bölümündə də daha detallı linklər və daha detallı yəni məlumatlar qoyacağım. Çox sağ olun videonu izlədiyiniz üçün. Rahat olun, əgər xoşunuza gəldisə bəyənməyi unutmayın, paylaşmağı unutmayın, dostlarınız, tanışlarınızla da paylaşa bilərsiniz videonu, həmçinin abunə olmaq da pulsuzdur, yəni yoxlaya bilərsiniz. Çox sağ olun.